Kürdəmir rayonunun Pirli kəndində COVID-19 infeksiyasına kütləvi yoluxma halı qeydə alınıb. Report xəbər verir ki, kəndin 31 sakininin koronavirus infeksiyasına yoluxması aşkarlanıb. Kütləvi yoluxma halı ilə əlaqədar Kürdəmir rayon icra hakimiyyətinin, rayon polis şöbəsinin, rayon mərkəzi xəstəxanasının əməkdaşları Pirli kəndinə əzam olunublar və vəziyyətin nəzarətə götürülməsi istiqamətində gücləndirilmiş iş rejimində çalışırlar. Xəstələrin sayının artacağı istisna olunmur. Qeyd edək ki, bir müddət əvvəl rayonun Sığırlı kəndində də təhlükəli infeksiya kütləvi yoluxma halı qeydə alınıb. Azərbaycanda ümumilikdə 30446 nəfərin koronavirus infeksiyası ilə yoluxması faktı müəyyən edilib. Onlardan 23242 nəfər müalicə olunaraq sağalıb, 423 nəfər vəfat edib. 6781 nəfər xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6838, ötən müddət ərzində isə ümumilikdə 690386 test aparılıb.